يعني سوق ما تقريت indim biraz sağır sonra birden تقريت eder durar biz maşallah mənim mən 1-də 2-də 3-də 4-də 5-də mən adlar deyəcəyəm sən sələ kimidirsə o sələ yani mən gördüyüm deyirəm ha bəli Erkan Arayis bəli Çetin Qoryan bəli qardaşımız Əşraf bəli Əşraf Əhməd bir də birdən Erbildən var Erbildən var Həmə Gənci var ha bunlar neden sen taklit edilir? Gel Erkan'la sen koy, birinci Erkan'dan başlayalım. Erkan, buradan sayın salamımız özüne, Erkan kardeşim, severim özen. Erkan biz hepimiz severim. Hepimiz severim. Erkan onca taklit edilir, onca kalıp, onca kalıp, evde ne için cazıram onu taklit edilir. Bas vazgeçme ne Erkan? Hara gelirim o harekatlar edilir memnun. Gel Çetin'e, Çetin'e aynı zamanda seni taklit edilir. Bilmiyorum, ben dönüp şerimizi taklit edilir. Gel Aşraf'a. Aşraf Alemdar. Aynen benim. Aşraf Asfab'ta da. Aşağı fahdi ama asfabta ne girsem üzügüm, saatim, ne hareket etsem, girsem lakten, aynen böyle der. Aynen böyle.